Təsəvvür edin ki, baxın, bizim burada nələrimiz var. Təzə yaşıl alma. Sap, mavi sap. 10 qəpik milli valyutamız. Qələm. Başka bir çox vasitələr görürük burada. Təzə pomidor, süngər. Diş fırçası. 60'lık armut lampa deyirlər buna. Limon lampa da deyirlər. Yani ışıq lampası. Ve vintaçan. Vintaçan. Ve xidmət eləyəcək bunlar. Aparatın lazımı olan avadanlıqlarını da görürük. Söhbət nədən gecəyir dostlar? Fotoqrafiyadan, makro fotoqrafiyadan. İndi bəziləri düşünə bilər ki, düzdür, biz peşəkar fotoqraflar olmadığımız için bəziləri üçün makro fotoqrafiya aydın olmaya bilər. Amma biz təbii ki, bunu açıqlayacaq sizə söhbətimiz müddətində və bizim qonağımız da var, qonağımızla birgə. İstərdik onu sizə təqdim edək, ardınca söhbətə başlayalım. Eyni zamanda düzgün necə foto çəkdirmək olar? Bax, indi ən çox da xanımları maraqlandıran sənə məsələ budur. Bəli, bəli, bəli. Qonağınızı təqdim edək. İlkin Səlifov bizim qonağımızdır. Fotoqraf, sabahınız xeyir. İlkin, xoş gəlmisiniz. Sabahınız xeyir. Xoş gəlmisiniz, İlkin. Xoş gördük sizi. Və bizə maraqlıdır ki, ilk dəfədir ki, fotoqraf bizə bax bu əşyalarla gəlir. Mən görmüşdüm bax bu başlıqları fotoqraflarda, amma birinci dəfədə hətta mən sual da verdim İlkin bəyə ki, nə üçün sizə lazımdır bu pomidor, alma və s. Bizim bugünkü mövzumuz makro fotoqrafiyadır. Nədir o makro, makro fotoqrafiya? Nədir? Makro fotoqrafiya bir əşyanın və yaxud da çəkdiyimiz bir obyektin birin birə, yəni olduğu kimi və yaxud da daha yaxın. Bu birin birə orada, yəni eyni sözdür. 1 böl 1, bəli. 1 böl 1 nəticə olaraq, məsələn, riyaziyyatda 1-ə bərabərdir, yəni məhsulun ölçüsünün eynisi. Və yaxud da 2-nin 1-ə, yəni 2 dəfə yaxınlaşdırılmış, 5-in 1-ə, 5 dəfə yaxınlaşmış bir formada. Daha aydın olaraq tamaşaçılara deyək, məsələn, bu pomidorun ölçüsü 2-nin 1-ədirsə, pomidor 2 dəfə böyümüş görsənir fotoda. Bəli, daha ona biz yaxın oluruq da, o mənadadır. Makro fotoqrafiya, yəni dediyim kimi, əşyaya bizim daha çox yaxın olmağımız deməkdir. Ümumi götürəndə makro daha çox, belə deyək də, təbiətdə çiçəklərdir, 3D daha yaxın mənasında deyirsiniz. Bəli, dərinlik effektindən söz gedir. Biz makro fotoqrafiya ilə daha çox internetdə filan və s. böcəklərdir, çiçəklərdir, arı, məsələn, günlə filan daha çox belə görmüşük. Bugün mən bu, belə deyək də, məhsulları gətirməkdə məqsədim bizim gündəlik əşyalar, hansı ki biz, məsəl üçün, xanımlarımız mətbəxtdə pomidordur, almadır, məsələn, meyvə və yaxud da iynə sap var orada, gündəlik məişət əşyaları. Sən xanımlar fotosesiyə edirlər mətbəxtdə, məsələn, hər hansı bir yeməyin reseptini bölüşmək istəyirlərsə, tutalım, həmin o meyvə tərəvəzlərinin fotolarını çəkirlər və s. və bunu göstərmək istəyirlər. Bu kimi situasiyalarda bizə lazım ola bilər makro fotoqrafiya. Makro daha yaxındır. Çox təəssüf olsun ki, bizə orada lazım olmur. Bu biraz fərqli bir dünyadır, belə deyək. Hansı ki, biz insan gözü ilə o şeyləri görmək ümumiyyətlə mümkün deyil. Mən bildim ilk ki, siz nədən bəhs edirsiniz? Məsələn, mən tez tez rastlaşmışam sosial mediada, şəkil çəkirlər, tam təbiətdə gəzirlər və orada xırda böcək olsun və ya da onlar da düşür. Kiçik bir gül olsun ki, bax onu yaxınlaşdırılmış formada elə çəkirlər ki, bəlkə də bizim diqqətimizi cəlb etməzdi, biz onu görməzdik, amma onu yaxından, bax sizin dediyiniz kimi İlkin bəy, fotoda əks etdirmək olur. İlkin, fotoqrafın silahı fotoaparatdır. Mən istəyirəm ki, silahınızı götürəsiniz öz əlinizə və elə konsepsiyanı quraq bu gətirdiyiniz. Bəli, və monitorda da göstərək həmin. Monitor. İndi biz qoşmağa çalışacağıq ki, sizə eyni zamanda monitorumuzda da göstərək həmin fotoları və başlayaq çək. Mən istəyərdim bir neçə sizə maraqlı suallar verim. Buyurun. Aha, buyurun. Biz adətən sual veririk, indi qonağımız bizə sual verəcək. Bəli. Buyurun, sualları verin. Versiyalarınızı mənə deyin. Sizcə məsələn bu nədir? Bu? Bəli. Mən bir versiyam var əslində. Əvvəlcə mən... Siz insan daxili orqanında bir... Yox, yox, ladies first, sən bir deyin, nə ola bilər? Sanki o molekulyar biologiyada şəkillər edələr, insanın daxilində olan. Bu süngərdir. Bəli, bu süngərin bu hissəsidir. Çox makro çəkin və elə görsənir. Mən elə düşündüm və düşündüm. Tamam, sən danışmışdın İlkin bəylə öncədən. Yox, danışmışdıq İlkin, yəni bir şey olmamışdı. Sadəcə nəsə bir... Bununla bağlı məsələn fikirlər. O zaman mən bunu təxmin edim ki, o da maskadır. Bəli. Bravo, tibbi maskanın makro görüntüsü. Bax dostlar, gördüyünüz bu maskanı makro formada. Sonra növbət şəkilə baxaq. Bu. Bu iynədir də, yəqin iynənin başlığı. Bəli. Çox xırda gördüyümüz iynənin başlığı. Bəli, bəli. Bəlkə əyani ilkin bir şəkil çəkəsiz elə makro fotoqrafiyada. Biz baxaq görək necə görsən, fondan çəkiləyəm mən də biz. Mən istəyirdim suallar davam etsin. Davam eləyərik də, yəni şəkil çəkiləcək. Siz məsəl üçün burada gördüyünüz məhsullardan hansını istəyərdiniz? Məsələn, mən istəyərdim ki, sizə hansı daha maraqlı olur? Qəpiyi çəkərsiniz. Qəpiyi, tamam. Bəli.
Niyə siz sənanın xarakteri mənə keçdi? Mən onu istəyirdim ki, qəhvi mən seçməli idim. Bütün digər əşyalar isə, amma maraqlıdır. Sən necə hiss eləyirsən? Pomidor da, qəhvi səncə yaxşı, mən pomidoru çəkdim. Yox, qəhvi çəksin, insan o sözün üstündə durar da. Pomidoru mən demişdim axı. Dedin artıq. Fikirləşmişdim, səsli fikirləşdi. Əsas oldu ki, hamısını göstərəyim. Neçə ildir məşğul olsun ikin fotoqrafiyana? 6 ildən çoxdur məşğulam. Mən həm belə deyək də bu çəkilişi eləyə biraz da izah edeyim ki, burada biz nələrdən istifadə edirik, hansı bizdə burada bizim bir lensimiz var. Bu xüsusi bir lensdir, makro lensdir. Obyektivə qoşulmuş lensdir. Bu fotoaparata qoşulmuş bir obyektivdir, lens. Bu makro lensdir. Yəni bunun zaten özelliği məhsulu avtomatik olarak heç bir şeyden istifadə eləmədən birim birə ölçüdə biz məhsulu görə bilirik. Lakin burada bizim terminoloji olarak desək extension tube var. Hansı ki biz lenslə kameranın arasına qoymuşuq və o bizim effektimizi qat-qat daha yaxşı artırır ki biz elə bil ki çəkdiyimiz obyektə daha yaxından nəzər yetirə bilək. Daha aydın şəkildə görək. Gəlin onu nümayiş etdirək. Biz işığımızı yandırırıq. Süni işığı, flash işığını. Aha, qoşulsun. Bunlar hamısı ayrı-ayrıqda satışda var da. Flash işığıdır, lensdir, o dediyiniz o terminləri nəydi o? Bəli, onlardır. Tub, nəsə tub, hə? Extension tub. Onun adı gedir. Belə biz deyə bilərik ki, indi tamaşaçılar üçün aydın olsa, bilsin, onlar bu terminləri bilmirlər, çünki fotoqrafiyayla məşğul deyirlər. Bu, belə deyək, taxdığımız əlavə vasitələr vasitəsilə biz o istədiyimiz effekti yarada bilirik. Əslədim, onu da sənə da mən də çəkə bilərik, yəqin elə o makro fotoqrafiya janrında. Bəli, əlbəttə. İndi bu qətli göyə necə düşəcək, ona bir baxmaq. Kömək edeyim, sizə tutum, yoxsa? Bu, biraz həssas. İş. Tak. Diqqətlə. Aha. Məncə görünəcək indi monitorda bizim 10 qəpiyin birə-bir görüntüsü. Birinci. Bu. Aha. Bəli. Daha yaxınlaşmışdı. Qəpiyin üzərində metal parçası bir parça eroziya vurub ona qədər görə bilirik. Yəni biz indi burada işığımızı daha çox artıraq daha işıqlı bir nəticə əldə eləməliyik. İşıq çəkdiyimiz məhsuldan məhsula dəyişdiyinə görə biz hər dəfə işığın üzərində dəyişikliklə eləməliyik ki. Baxaq. Aha, indi daha işıqlı biz görə bilirik, amma siz barmağınızı üstü. İndi isə mənim istəyim olsun pomidorun. Pomidoru çəkək o zaman. İlkin bəy, pomidoru çəkə bilərik. Əlbəttə. Amma elə ki, barmağınız düşməsin. Amma sonra mənim sizin ilkin bir xayişim olacaq. Bildim ki, xayişdir o. Sən elə kreativ xayişləri haradan tapırsan, mən özümə də maraqlıdır. Kreativ insan başqa məsələdir sən onun. Pomidorun fonunda da səsimiz çox gözəltişir deyən görək. Aha, görək pomidor. Aa, heç bənzəmir, hə? Heç təxmin. Bir sənəyə bənzir o. Alisa Möcüzələr Diyarında gedir belə düşürək. Bəli. Eyni o cizki filmdə və yaxud da filmdəki qadrara bənzir. Donmuş bir ot və s. Sudur o, yoxsa nə sudur? Su dənəcəkləri kimi görünür. Su deyil, pomidorun elə bir ki, belə deyək də o salxın hissəsində çox xırda-xırda o belə tük kimi nazir-nazir şeylər ki, hansı ki orada bizə su zərrəciyi kimi görsənir. Elə kimi bəyir? İndi məsələn, burada olan belə deyək də məhsullardan deyil. Məsələn, mən sizə xayiş etsəm, mənim baş barmağımı çəkəsiz makro yanda necə alınacaq, hə? Çünki hər kəs individualdır. İstəyərdim ki, bunu da çəkdim. Görək necə alınır, hə sənə? Məncə hansısa qədim şəhəri oxşayacaq. Belə düşünürəm. Makro qədim şəhəri oxşayacaq. Nələr görürüz? Səhraya. Səhra. Qaran ölkələr nədir elə? Ərəbistan səhrasını oxşayır. Sanki dəvə izləri ilə gəziblər orada. Səhralığı bənzəli. Bilmirdik ki. Səhidənin barmağında səhra etdik. Hansısa bir belə deyək də
əlimizi harasa falan şeylərində tik olan çirkin. Çox gözəl. Çox sağ olun kimi. Çox sağ olun, təşəkkür edirəm. Təfərrüatlara görə. İşinizdə uğurlar hər zaman bax belə maraqlı işlərlə məşğulsunuz. Bəli, vaxtımız yekunlaşdı. Çox təəssüf. Biz sizə təşəkkür edirik. Mən təşəkkür edirəm. Siz zəhmət olmasa çəkin bizi, digərlərini də göstərin. Bizə tamaşaçılarımızla sağolaşaq. Əsas odur ki, bax hər zaman o şəkildəki kimi hər şey həyatımızda canlı və rəngarəng olsun. Hər şey gözəl olsun həyatınızda. Sizə uğurlar arzu edirik. Gününüz xoş keçsin. Özünüzdən müğayyət olun. Görüşərik. Hələlik.